Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşref enbiya ve senin Seyyid Muhammedin ve ala alihi ve ashabihi ecmain amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Ve tebrik edelim. Bismillahirrahmanirrahim. Allah mübarek etsin. Hayırlı bereketli olsun. Aile hayatı durmak vacib meselelerden biridir. İnsan onunla islah olur, özü, etrafı, ümumiyyətlə cəmiyyət. Və cəmiyyət de ailelerden ibaret olur. Ne kadar aileler çok olsa, o kadar cəmiyyətin islahı için böyük təsir edecek. Və həmçinin də əksi də zərərlidir. Məsələn, ailə həyatı qurmamaq. Və ya məsələn, boşanmaq. Onun da zərərləri böyükdür. Təəssüf ki, yəni, ailə dəyərləri biraz zəifdir insanların baxışında. Və görürsən ki, elə insanlar var, deyirlər ki, boşanmalar çoxalır. Bunda təbii ki, səbəbləri var. Səbəblərdən ciddi yanaşmamaq, ailə həyatına ciddi yer verməmək insan həyatında, layiqəyə yanaşmamaq və həmçinin cəmiyyətdə fəsadın olması, çoxalması. Çünki nə qədər cəmiyyətdə günahlar çoxalanda fəsad, görürsən ailələr də təsir edir. Ya məsələn, görürsən evlənmir, görürsən ailələr dağılır. Və həmçinin də hər iki tərəf bir-birlərin haqlarını bilməyəndə və ya bilib əməl eləməyəndə görürsən, ailə zəifdir, ailə dəyərləri. Və bu da yaxşı alamət deyil cəmiyyət üçün. Ona görə ailə qurmaq ümumiyyətlə sünnədir, onunla insan kamilləşir, tamamlanır. Və sadəcə buna ciddi yanaşma lazımdır. Hər iki tərəf bir-birinin haqlarını ödəməlidir. Kişi odur ki, öz ailəsinə baxsın. Adil olsun, əziyyət çəkməsin. Və həmçinin də qadın da odur ki, onun ərinə tabi olan. Ərin evin sirrini bayra çıxartmayan. Ailə bir qalaya bənzər. Qalaya bənzəməli. Və ona görə, qardaşlar, yəni bu məsələlərə ciddi yanaşmaq lazımdır, ciddi bunu təbliğ eləmək lazımdır. Təəssüf ki, bu, ümumiyyətlə, cəmiyyət də təsirləyir. Xüsusən o seriallara zada bu qadınlar baxır, xüsusən qadınlar baxır. Və görürsən, o da yavaş-yavaş işləyir olan beynində, başlayır təsir eləməyə. Orada da göstərilir ki, adi şeydir də boşanmaq. Və ya məsələn, kişidir, arvadı var, arvadı yəni, kimsə başqasını istəyir və ya bu kimsə istəyir, belə başqa, belə adi şey olur, adiləşir. Və təbii ki, onun da təsiri var. Yəni, tərbiyəli verilişlər, tərbiyəli aparatlar, tərbiyəli filmlər yoxdursa, azdır. Ona görə dinimiz cəmiyyəti insan qorumaq üçün ailə qurmağı vacib görür. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, cavanlara müraciət edir və deyir ki, kimsindən bacarsa evlənməyə qoy evlənsin. Və insan özün bax, ailə qurmaqla qoruyur həmçinin şəhvətlərdən. Çünki dünya oyun oyuncaqdır və aldadıcıdır. İnsanı Allah Subhanahu taala dünya vəsəlində buyurur ki, la'ibun və lehvun. Yəni oyun oyuncaqdır. Ona görə insan tənbih edir ki, diqqətli ol, aldanma. Onsa insan nə qədər mədəsi var o qədər yeyəcək, ondan çox yeməyəcək.
Dostluğun milyardın olsun. Milyardı yemeyeceksin olsun. Veya mesela tutak ki, insan ne ihtiyacı var ona yedir vesselam. Mesela görürsen ki, evdi 15 otağıdır. Mesela 15 otağı insanın girmesin ki. Esas istifade edilsen bir otağı, esas iki otağı vesselam. Orası hiç girmesin. Yani insan ona göre bazı zayıf mehbudu deyip, ne kadar ihtiyacı var onu edir. Lakin özünden artık şeyler eləmək istəyir, düzəldir və s. Hansı ki istifadə edilməyəcək. Ona görə şəriət qaydalar qoyub, israf eləməmək, adil olmaq, ailə həyatı qurmaq, insanların haqlarına girməmək. Yəni cəmiyyət bu cür qaydalarla hamısı təmiz olur, ailə olur. Yoxsa əks halda fəsad bölür, gedir. Məsələn, ona görə insanı azdıran şeylər çoxdur. Məsələn, şəhvətlər, cürbəcür. Və həmçinin də şübhələr. Şübhələr hətta dində də təhlükəlidir. Ona görə əhlüsünün və cəman bir də dəhlindən oturmağa qoymayın. Caiz görməyin. Ne üçün? Hər damı qulaq asmağa caiz görməyin. Ne üçün? Çünki şübhə düşən insan qəlbinə. Hər adamla oturmağa, xüsusən dini məsələlərdə olmaz. Ne üçün? Şübhə düşər. Şübhə düşəndə də görürsən insan dəyişilir. Şübhə düşəndə o şübhə başlayır böyüməyə. Və axırda azır gedir, Allah bilir, harada dayanır, Allah bilir. Və ya ölür gedir, şübhə səbəb olur. O şübhə səbəb olur, axırda ölüb gedir. Və həmçinin də necə ki şəhvətlərdir, şübhələrdir, həmçinin şöhrətlər. Şöhrət də xəstəliyidir. Adam var ki, istəyir hamı ona qulaq alsın, hamı ona fikir versin. Və ya məsələn, elə adam var fikirləşir ki, onda var elə şeylər və başqa adamlara da elə fikirləşir. Bunlar xəstəliklərdir cəmiyyətdə. Şübhə, şəhvət, şöhrət. İnsan gəlir, bax, elə şeylərdən özü qoruya, ailəsini qoruya. Dua eləyə Allah-u Teala'ya. Allah-u Teala şirkdən, neyə ki səni, aləvi İbrahim Aleyhisselam zürriyyətin, Allah dua eləyə ki, ya Rabbi, zürriyyətimi şirkdən qoruyur. Ona görə dua eləyəndə ailəni islah olmağı üçün, həmçinin şirkdən qorunmağı üçün, xurafatlardan, bidətlərdən qorunmağı üçün, dində sabit qalmağı üçün, həmşə istəyinə. Və çalış aləyə möhkəm qoruyur, saxla, diqqətli ol. Və bu şeylər tövsiyə edirik qardaşımıza, həmçə özümüzə. Allah subhanahu bizə işin faydalardan etsin. Və yenə təbrik edirik qardaşımızı. Allah mübarək eləsin. Və səlamu aleykum və rahmetullah və bərəkatuhu.